Növbəti mövzumuz deməli düz xətlərin izinə aiddir. Düz xəttin izi nədir? Düz xəttin proyeksiya müstəvisi ilə kəsişmə nöqtəsinə onun izi deyilir. Fərz edək ki, bizə belə bir AB düz xətt parçası verilib. Fikir verin, AB düz xətt parçasıdır. AB düz xətt parçası öz istiqamətində uzatsaq, həm horizontal proyeksiya müstəvisini kəsir, həm də frontal proyeksiya müstəvisini kəsir. Əlbəttə profildə kəsər uzatsaq, deməli harca gedib ikinci rübdə profil proyeksiya müstəvisində kəsəcək bu. Lakin biz yalnız horizontal və frontal izlərinə məşğul olacaq, yəni onların tapılmasına baxacaq. Deməli AB düz xətt parçasının uzantısı horizontal proyeksiya müstəvisini harada kəsirsə ona düz xəttin horizontal izi, AB düz xətt parçasının uzantısı frontal proyeksiya müstəvisini harada kəsirsə ona düz xəttin frontal izi deyilir. Göründüyü kimi, həm horizontal iz, bax, bir nöqtəsi bir iştirik H ilə üst üstə düşür. İki nöqtəsi isə iki iştirik V ilə üst üstə düşür. Deməli, burada işarələmə nəzər düşür? Deməli, horizontal iz bir nöqtəsi ilə qeyd edilirsə, bir iştirik bir nöqtəsinin, əgər mən bunun yanında burada yazsam, üst üstə düşür işarəsi qoysaq bura, bir düz. Bir nöqtəsi ilə üstə düşür, yəni horizontal iz bizdə bir nöqtəsidir. Bir nöqtəsi ilə onun horizontal izin horizontal proyeksiyası üstə düşür, bir özü horizontal izdir. 2-2 iştiriklə isə, bax belə, deməli 2 nöqtəsi düz xəttin frontal izidir, bir nöqtəsi düz xəttin horizontal izidir. 2 nöqtəsi frontal proyeksiya müstəvisi üzərində, ona görə 2-1 iştirik. Düşür horizontal, x oxunun üzerine. Ve tersine bir noktası horizontal proyeksiya müstəvisi üzerindedir. Ona göre onun frontal proyeksiyası düşür mütləq, deməli nə, x oxunun üzerine. İndi isə gəlin bunun epürada baxaq görək nə cür alınır. Baxın. Ve sərhədləri də ləğv edirəm. Sadə bir təmizlənmiş çertoş alınsın. Fikir verin. 2 nöqtəsi nöqtənin AB düz xətt parçasının frontal izidir. Əyan təsvir edəməni izah eləmişdim sizə. Bir nöqtəsi isə AB düz xətt parçasının nədir? Horizontal izidir. Abi, fikir verirsin, bir dənə burada məsələn həll etdi, həmişə diqqətli olun. Bir iştiriklə olan bütün nöqtələr A1 iştirik, B1 iştirik düz xəttin üzərində olmalı. Bura baxın. Bu çox vacibdir, bunu yadınızda saxlayın. Çünki izin qurulması həmişə belə sadə olmur. Mürəkkəb variantlarda var bunun. 2 iştiriklə olan bütün nöqtələr isə A2 iştirik, B2 iştirik xəttin üzərindədir. Hamısı fikir verin. 1-2 iştirik, A2 iştirik, B2 iştirik və s. Bax, bu AB düz xəttin izidir. Gəlin istəyirsiniz, mən bir dənə ixtiyari bir düz xəttin izlərini quraq baxın. Məsələ, asan olsun deyə mən horizontal səviyyə düz xətti götürəcəm bir dənə. Horizontal səviyyə düz xəttini biz bilirik ki, horizontal proyeksiyası x oxuna paralel olmur. Frontal proyeksiyası isə paralel və perpendikulyar olmur. Frontal proyeksiyası isə nə olur? X oxuna paralel olur. Bu düz xəttin gəlin izini quraq. Birinci növbədə araşdırmalıyıq. Bir düz xətti neçə iz ola bilər? Əgər düz xətt horizontal proyeksiya müstəvisinə paraleldirsə, bizim variantda düz xətt horizontal proyeksiya müstəvisinə paraleldir. Bu deməkdir ki, uşaqlar, düz xəttin yalnız bir izi ola bilər. Yəni düz xətt horizontal proyeksiya müstəvisini kəsmir. O yalnız frontal proyeksiya müstəvisini kəsəcək. Ona görə də birbaşa düz xəttin frontal izinin qurulmasına baxaq. Dediyim kimi düz xətt. Ona görə biz düz xəttin xüsusallarını öyrənirik sizə. Məsələlərin həllində analiz edə bilək verilənləri. Yoxsa fikirləşərsiniz ki, görəsən bunun horizontal izi niyə tapılmır? Onda axtarsanız görəsiniz ki, deməli, əgər məsələnin qoyuluşunu başa düşürsünüzsə, bir də onun horizontal izini axtarmayacaqsınız siz. Çünki bilirsiniz ki, düz xətti horizontal proyeksiya müstəvisinə paralel olduğuna görə onu real, deməli, reallıqda kəsmir. Onlar sonsuzluqda kəsişirlər. İndi gəlin onu quraq.
Bunun için ne edirəm? Burada olduğu kimi fikir verin. A bir iştirikdən xətt çəkirəm öz istiqamətində, döndərilmə şərtindən. A bir iştirikdən öz istiqamətində uzadıram onu. Yəni, bax, gördüyünüz iki, gördüyünüz iki nöqtəsi və yaxud 2-2 iştirik V, 2-1 iştirik V nöqtəsi A düz xəttinin frontal izi olur. Bak, bu qayda ilə qururuq, əgər real fəzada verilməyibsə. Bu qayda yəni həmişə eynidir. Bunu əzbər yadda saxlamaq lazımdır. Frontal izi qurmaq üçün horizontal proyeksiya uzadılar X oxunu kəsənə kimi. Harada X oxunu kəsdi, oradan yuxarı qaldırırıq A2 iştirik istiqamətinə. A2 iştirik istiqamətinə qaldırılmış xətt və A2 iştirikin uzantısı harca bir-birini kəsərsə o da olur. Deməli, 2-2 iştirik. Yəni, frontal izin frontal proyeksiyası. 2-1 iştirik isə frontal izin horizontal proyeksiyasıdır. Horizontal proyeksiyanı qurmaq üçün frontal proyeksiya uzadılır öz istiqamətində X oxunu kəsənə qədər. Bax, burada kəsir 1H 2 iştirikdə. Həmin nöqtədən X oxuna perpendikulyar qaldırılır. Hansı tərəfə? A1 iştirik, B1 iştirik tərəfə. Əgər A1 iştirik, B1 iştirik bu tərəfə yönəlmiş olsaydı, onda yuxarı qaldırmalı olacaqdı. Yəni, fərz edək ki, belə otursaydı onda. Ha, fikir verin. A1 iştirik, B1 iştirik bu istiqamətdə olsaydı, onda siz yuxarı qaldırmalı olacaqdınız perpendikulyarı. Horizontal izi qurmaq üçün A2 iştirik, B2 iştirik uzadılır X oxunu kəsənə kimi. X oxundan kəsdiyi yerdən X-ə perpendikulyar qaldırılır. A1 iştirik, B1 iştirik istiqamətinə. Və A1 iştirik, B1 iştirikin uzantısını harada kəsirsə o da olur. Horizontal izin horizontal proyeksiyası. X oxunu kəsdiyi yer isə olur. A2 iştirik, B2 iştirikin uzantısının X oxunu kəsən yer isə olur. Horizontal izin frontal proyeksiyası. 1H 2 iştirik. AB düz xəttinin horizontal izinin frontal proyeksiyasıdır. 1H 1 iştirik isə AB düz xəttinin horizontal izinin horizontal proyeksiyasıdır. Özü də bir nöqtəsi ilə özündən də üst-üstə düşür bu. Bax belə. Bu da oldu düz xəttin izinin qurulması qaydası.